Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu kütlə ilə bağlı hesablamalardır. Bu video ərzində biz kütlələrin kimyada necə tətbiq olunduğuna nəzər yetirəcək və bu videonu bitirdikdən sonra siz kütlə ilə bağlı bir çox məsələləri çətinlik çəkmədən həll edə biləcəksiniz, çünki bu bir praktik dərstir. Yəni nəzəri materiala daha az yer vermişik və içərisində hesablamalar və tapşırıq nümunələri daha çoxdur. Beləliklə biz başlayırıq. İlk öncə kütlə ədədindən danışmaq lazımdır, hansı ki kütlə ədədi hər şeyin başladığı yerdir. Kütlə ədədi nədir? Əgər siz dövrü sistem cədvəlindəki xanalara fikir versəniz, o xanalarda elementlərin yanında iki müxtəlif ədəd qeyd olunur. Bunlardan biri elementin sıra nömrəsidir, biz ona yük ədədi deyirik, digəri isə elementin nisbi atom kütləsidir və biz onu kütlə ədədi adlandırırıq. Simvolun yaxınlığında yerləşə bilirlər, yəni hər zaman aşağısında və yuxarısında olmurlar. Ümumiyyətlə bu xananın içərisində olur bu ədədlərin hər ikisi. Yaxşı, bəs bu ədədlərin mənası nədir? Yəni bu həddədlər nəyi təmsil edir və biz hesablanma zamanı onların hansından necə istifadə edirik? İlkincə bilməlisiniz ki, müxtəlif elementlərdə bu yük və kütlə ədədləri fərqli olur, hər zaman fərqli olurlar. Bunu qeyd eləyək başdan və onlar kəsrli olur. Onları yuvarlaqlaşdırıb tam qiymətlərini götürə bilmək lazımdır. Bunun üçün biz burada bir nümunə yerləşdirmişik və bu nümunədən gəlin bir neçə elementin kütləsini yuvarlaqlaşdırıb götürək. Məsələn, burada fosfor üçün yüklədi 15 idi. Niyə? Çünki fosforun xanasında yuxarıda 15 yazılıb, sıra nömrəsi 15 olduğu üçün yük ədədi də 15-dir. Kütlə ədədi isə 31-dir. Çünki 30.97376 və bunu da yuvarlaqlaşdıranda eləyir 31. İndi burada sual ola bilər ki, bu ədəddə niyə yük ədədi deyilir və aşağıdakı ədəddə niyə kütlə ədədi deyilir? Məsələ burasındadır ki, yük ədədi atomun həqiqətən də yükünü təmsil edir. Yəni atom nüvəsində olan protonların sayı birbaşa yük ədədi təyin eləyir. Yəni siz elementin sıra nömrəsinə baxanda birbaşa onun nüvəsində neçə proton olduğunu və neytral halda elektron təbəqəsində neçə elektronun dövr etdiyini görə bilərsiniz. Buna görə də onu biz yük ədədi adlandırırıq. Bir də kütlə ədədi var. Kütlə ədədi isə odur ki, kütlə ədədi ümumiyyətlə atom nüvəsinin kütləsini göstərir. Siz bilirsiniz ki, atom quruluşunda keçmisiniz ki, elektronlar proton və neytronlardan 1836 dəfə daha yüngül olduqlarından biz atomun kütləsi deyəndə əsasən onun nüvəsinin kütləsindən danışırıq. Yəni burada kütlə ədədi olaraq 31 atomun kütləsidir və dolayısıyla onun elə nüvəsinin kütləsidir. Başqa bir nümunə olaraq xromu göstərə bilərik. Xromda yük ədədimiz 24-dür, sıra nömrəsi 24 olduğu üçün kütlə ədədi isə 52-dir. Çünki 51.9961 bunu da yuvarlaqlaşdırdıqda eləyir 52. Yük ədədi və kütlə ədədi bizə sonrakı hesablamalarımızda lazım olacaq, lakin bunlarla başqa bir işdə görmək olar. Atomun neytronlarının sayını da bu iki ədəddən istifadə edib tapa bilərsiniz. Bilməlisiniz ki, atomun neytronlarının sayı həmişə kütlə ədədi ilə yük ədədinin fərqinə bərabərdir. Məsələn biz burada heliyuma baxsaq kütlə ədədi 4-dür, yük ədədi 2-dir. Bu zaman neytron sayını istəyiriksə 4-dən 2-ni çıxmalıyıq. Eyni şəkildə fosforda neytron sayını istəyiriksə 31-dən 15 çıxırıq, xromda da neytron sayını istəyiriksə 52-dən 24 çıxırıq. Yəni bu hesablamayla da siz atomun nüvəsində neçə neytron olduğunu tapa bilərsiniz. Amma bizim burada məqsədimiz kütlə ədədini sonrakı hesablamalarımızda istifadə etməkdir. İndi gəlin görək məsələ həlllərində bu kütlə ədədləri bizə hansı adla təklif olunurlar. Geldik nisbi atom kütləsinə Az önce mən qeyd etdim ki, həmin o kütlə ədədləri bizə məsələ həllində başqa bir adla təqlif olunur. Məsələn, siz məsələ həll ediyəndə məsələnin aşağı hissəsində görə bilərsiniz ki, ayır hidrogen bərabərdir 1 və ya ayır helium bərabərdir 4 və ya başqa-başqa bu cür müxtəlif rəqəmlərin məsələ həllində sizə əlavə vasitə kimi verildiyini görə bilərsiniz. Təbii ki, sual olunur, bunlar nədir? Yəni bunlar kütlədirsə, bunların vahidi nədir? Ümumiyyətlə bu rəqəmlər nəyi ifadə edir? Bu rəqəmlərə biz atom kütlə vahidi ilə ifadə olunmuş orta nisbət atom kütlələri deyirik. Düzdür. İfadə biraz gəldizdi, amma heç də çətin bir şey deyil. Bir sözlə bilməlisiniz ki, bunlar qısa şəkildə qramla və ya kiloqramla ifadə olunmuş kütlələr deyil. Bunlar hansısa bir kütlələrin nisbətindən alınmış vurruqlardı. Yəni sonra siz bu nisbətləri nəyəsə vurub real kütləyə, yəni qramamı, kiloqramamı nəyə ürəyiniz istəsə keçə bilərsiniz. Bunu necə edirsiniz? Bunun üçün internetdə bir kalkulyator var. Mən həmin kalkulyatordan istifadə edib sizə atom kütlə vahidi ilə verilmiş bu kütlələrin hansı qramlara uyğun gəldiyini hesabladım. Məsələn, hidrogenin atom kütlə vahidi ilə verilmiş, burada atomic mass unit dedi məsə bunu atom çəki vahidi idi. Atom çəki vahidi ilə verilmiş qiymətini verdiyim zaman bu rəqəmi proqram mənə qaytardı qram olaraq. Və bir neçəsini daha elədim. Məsələn 32 yazdım, kükürd üçün bu rəqəm qayitdi. 80 yazdım, brom üçün bu rəqəm qayitdi. 56 yazdım, bu rəqəm qayitdi. Burda nə nəticəyə gəlirik? Burdan o nəticəyə gəlirik ki, deməli Həmin bu gördüyünüz kütlələrdən qramla kütləyə bir keçid mümkündür. Yaxşı, bəs bu keçid necə təşkil olunur? Bu keçidi başa düşmək üçün əvvəlcə bu ayırla olan qiymətin necə alındığına baxmaq lazımdır. Ayırla olan qiyməti almaq üçün Elementin qramla ifadə olunmuş kütləsini AV dediyimiz bir vahidə bölürük. AV-nin özünün qiyməti var, onun haqqında indi birazdan biz məlumat verəcəyik. AV-nin qiyməti 1 tam 166,124 qramdır. Və dolayısıyla əgər biz nisbət atom kütlələrini çıxarmaq istəyiriksə, təbii ki, burada orta nisbət atom kütləsi olduğu üçün təbiətdə yayılma faizi, izotopların təbiətdəki faizlərinə vurulma və s. kimi əməlləri də var. Amma sadəlik üçün mən onları indilik görməzdən gəlirəm. Amma siz bilirsiniz ki, bu əməllər var. Ona görə bunu yaddan çıxarmayın. Deməli dediyimiz kimi AR-i, yəni orta nisbi atom kütləsini müəyyənləşdirmək üçün elementin qramla olan kütləsini AV-nin qiymətinə bölürlər. Və deməli bu kalkulyator nə edirmiş? Bu kalkulyator əslində məndən AV ilə olan qiyməti götürüb, onu AV-nin öz qiymətinə vurub mənə qramla qiymət qaytarırmış. Məsələn, mən bura aşeveni 1 verdiyim zaman o mənə elə 1.6610 - 24-ə yaxın bir ədəd qaytardı. Fikir verirsinizsə ona bənzəyir. Məsələn mən ona 32 verdiyim zaman o götürdü həmin 32-ni 1.6610 - 24-ə vurdu, mənə qramda kütlələrini qaytardı. Yəni bu kəsrin bu hissəsini məndən alır kəsrin üstünü hesablayacaq, kəsrin məxrəcini götürür, məndən aldığı qiymətə vurur və aldığı cavabı yazır bura. Və bununla da o atom kütlə vahidi ilə ifadə olunmuş kütlələrdən qramla kütlələrə keçmiş olur. Burda maraqlı bir sual var ki, bəs AKV hardan gəlir? Niyə AKV-nin qiyməti 1.66 ons - 24'dür? Bunu başa düşmək üçün yadınıza salıram ki, karbonun təbiətdə üç müxtəlif izotopu var. Karbon-12, karbon-13 və karbon-14. Bunlardan ən geniş yayılanı 98.93% ilə karbon-12-dir. Və biz Karbon 12 izotopunun, yəni karbonun izotoplarından birinin, təbiətdə ən geniş yayılan izotopunun kütləsinin 12-də birini götürürük və həmin o 12-də bir kütləni hakiv adlandırırıq. Bunu eləmək üçün də belə bir hesablama var. Bir hakivni tapmaq üçün karbon 12 izotopunun kütləsini, burada m0 da yaza bilərdim. Karbon 12 izotopunun qramla kütləsini 12-yə bölürəm. Həmin qramlıq kütlə burada gördüyünüz kimi bu ədədə bərabərdir. Onu 12-yə bölürəm və burdan aktivenin qiyməti çıxır. Hansı qiymət çıxır? 1.66124. Yəni bütün bu gördüklərimizi ümumiləşdirsək, əslində dövr sistem cədvəlinə yazılmış ədədlər həmin elementin real kütləsinin, karbonun kütləsinin 12-də birinə, yəni aktivəyə bölünməsindən alınan qiymətlər idi bir qədər gəldiz ola bilər, amma hamısını izah etdiyimdən əminəm. Ona görə də gəldiz olduysa bir qədər videonu geri qaytarıb təzədən izləməyinizi məsləhət görürəm. Nisbi molekul kütləsindən danışırıq. Az öncə biz sizinlə nisbi atom kütləsindən danışmışdıq və orada gördünüz ki, biz onları AR ilə işarə edirik. AR qısaltmasının mənası nədir? A atom, R də relativity, yəni nisbilik sözündən gəlir. Bu zaman biz nisbi molekul çütəsindən danışarkən MR qısaltmasından istifadə etməliyik. Burada M molekul, R də yenə də relativity sözünü ifadə edir. Molekul kütləsini tapmaq üçün yadımıza salaq ki, molekul atomlardan təşkil olunub və deməli molekulun kütləsi onu təşkil edən atomların nisbi atom kütlələrinin cəminə bərabərdir. Məsələn mən MR O2 yazdığım zaman Oksigenin nisbət onun kütəsini götürməliyəm, yəni aer oksigen, onu vurmalıyam oksigen atomlarının sayına, yəni oksigenin indeksinə. Və bu zaman 16 vur 2 burdan da alınır 32. Buradan gördüyünüz kimi ümumi bir qayda mövcuddur. Qayda belədir ki, molekul kütləsini tapmaq üçün atom kütləsini indeksə vurursunuz. Əgər bir neçə indeksli belə bir işarə varsa burada, məsələn, H2O2-də 2 də ədəd indeks var oksigenlər və hidrogenlər üçün, bu zaman həmin o vurulmuş hasillər bir-biri ilə toplanılır. Məsələn, başqa bir nümunəyə baxaq. SO2-də AR kükürt üstəgələk 2 vurulsun hayır oksigen çünki oksigendən burda 2 dənədir və onu 2-yə vurmaq lazımdır. Bu zaman 32 + 16 * 2 bu da eləyir 64. Başqa bir misal, hidrogen peroksid az önce dediyim kimi 2 hidrogen 2 oksigen olduğu üçün hər birinin, yəni hidrogenin və oksigenin nisbi atom kütlələri 2-yə vurulur, ondan sonra toplanılır və nəhayət alınır 34. Və ya sulfat turşusu, bunun da hesablamasını özünüz baxa bilərsiz. Burada gördüyünüz kimi hidrogen 2 ədədli deyə, hidrogenin nisbi atom kütləsi 2-yə vurulur. Bu qiymətlər də dövr sistem cədvəlindən gəlir, az önce izah elədik bunları. Həmin bu aer kükürt onun üzərinə gəlinir. Ondan sonra da aer oksigen vurulsun 4, 2 vurulsun 1, 32 16 vur 4 və nəhayət cavabımız elədir 98. Burada aerlə MR-i qarışdırmamağınızı mən sizə görürəm. Bunların fərqini başa düşmək üçün bilmək lazımdır ki, aer yazdığınız zaman sizə mötərizənin içərisində hər hansı elementin simvolu yerləşdirilir. MR yazdığınız zaman isə orada hansısa bir molekulun formul işarəsi Formulu belə deyək göstərilir. Və burada O2 MR ilə hesablanır, məsələn SO2 MR ilə hesablanır, H2O2 MR ilə hesablanır, H2SO4 MR ilə hesablanır. Çünki bunlar molekullardır və birləşmələrdir. Amma içəri fikr versəniz görərsiz ki, hidrogenin atom kütləsini ayrıyla işarə eləyirəm və ya kükürdün atom kütləsini yenə də ayrıyla işarə eləyirəm. Burda bilməli olduğumuz bir başqa vacib məqam isə MR-in qiymətlərini qramla ifadə etmək üçün onları akivenin qiymətinə vurmaq kifayətdir. Yəni biz az öncə öyrəndik ki, ayrin verilmiş qiymətlərini qrama keçirmək üçün onları akivəyə, yəni 1, 1.66 ons + 24-ə vururduq. Burda MR də istisna deyil. Yəni MR-lə verilmiş kütlədən qrama keçmək üçün onları yenə də akivenin qiymətinə, yəni yenə də 1, 1.66 ons + 24-ə vura bilərsiniz gəldik molar kütləyə. Molar kütlə artıq ində qədər öyrəndiklərimizin ilk praktik tətbiqidir. Çünki məsələ həllərində bizə həmin o ədədlər verilir, amma molar kütlə adı ilə verilir. Ona görə gəlin ilk öncə molar kütlənin nə olduğunu aydınlaşdıraq. Burda bir tərif görürsüz. Maddənin 1 molunun qramla ifadə olunmuş kütləsi də molar kütlə deyilir. Başqa bir tərif deyir ki, qramla ifadə olunmuş kütləsi molekul yaxud atom kütləsinə bərabər olan maddə miqdarına mol deyilir. Diqqətlə oxusas görərsiz ki, bu iki tərif əslində bir-birini göstərir. Yəni birinci tərif ikinciyə işarə eləyir, ikinci tərif də qayıdır birinciyə işarə eləyir. Təriflərin mahiyyətini siz özünüz dərk edəyərsiz, mən isə praktik məsələlərimizlə davam etmək istəyirəm. Burda biz bir tərəzi götürsək və tərəzinin üzərinə bir stəkan su yerləşdirsək və suyun Molekul çütləsi hesablasaq, MR H2O bərabərdir. 2 hidrogenin üzərinə 1 ədəd oksigen gələcək və bunun cəmi eləyəcək 18. MR-i tapdıq. Və əgər biz burada 1 mol sudan danışmaq istəyiriksə, istəyiriksə stəkanın içərisində 1 mol su olsun, o zaman tərəzinin göstəricisi bizə göstərməli də 18 qramdır. Sizə bilərsiz ki, bu niyə belə olur? Bu molun tərifindən gəlir. Bax, bu yuxarıdakı iki tərifdən bu nəticəyə gəlmək olur ki, əgər biz maddənin 1 molundan danışırıqsa, həmin 1 molə uyğun gələn kütlə qram olaraq maddənin molekul kütləsinə bərabər olmalıdır. Yəni ki, MR H2O əgər bərabərdirsə 18-ə M, yəni molar kütlə HCO da bərabərdir 18 qram bölmə mol. Burada iki yazılış arasındakı fərqə fikir verməyinizi istəyirəm. Əgər MR ilə yazılırsa, burada vahid olmur. Çünki ebər bir nisbətdən tapılır, bunu bilirsiniz. Ayır kimi o da nisbətdən tapıldığı üçün vahid olmur. Amma M yazırsızsa, böyük M artıq bu molar kütlədir və onun bir vahidi var. qram bölmə mol. Bu da onu ifadə edir ki, suyun 1 molu 18 qramdır. Baxın bu tərəzdədə də gördüyünüz kimi, əgər burdakı su 1 moldusa, həmin su gəlməli idi 18 qram fikir verirsizsə 18 qram böl mol ifadəsinin yazılışındakı məna da bu deməkdir. Və ya başqa bir misalla davam edək. Məsələn MRH2 yazdığınız zaman hidrogenin molekul çəkisi 2 * 1 bu eləyir ki, aydın məsələdir ki, 1 mol hidrogendən danışıramsa, o 2 qram etməlidir. Ona görə də M, yəni böyük M hidrogen bərabərdir 2 qram böl mol. Bu yazılışda onu ifadə edir ki, 1 mol hidrogen 2 qrama uyğun gəlməlidir. Və bu da molar kütlədir. Yəni maddənin 1 molunu neçə qrama uyğun gəlməsi əslində molar kütləni ifadə edir. Və bu miqdarda hər zaman maddənin molekul və atom çütləsinə uyğun gələcək. Sual ola bilər ki, nə zaman bu molekul çütləsinə uyğun gəlir, nə zaman atom çütləsində? Əgər elementləri indekslərlə yazdırılarsa, məsələn H2O2, N2 bu cür indekslərlə yazdırılarsa, yəni molekuldan ibarətdirlərsə, bu zaman biz onlar üçün MR tapırıq və tapdığımız MR molar kütləni ifadə edir. Əgər maddələr indekssiz yazılırlarsa, məsələn, karbondu, kükürtdü, fosfordu, fosforun xüsusi allotropiyası nəzərdə tutulmursa təbii ki, və bu zamanda biz onları AR ilə hesablayırıq və aldığımız AR-lər bizə molar kütləni ifadə edir. Məsələn, karbon üçün daha MR karbon yazmaq lazım deyil. Elə AR karbon bərabərdə 12 yazdığımız zaman M karbon, yəni karbonun molar kütləsi bərabər olur 12 qram bölünsün molə. Bu dəfə son bir qeydimizi qeyd eləyək. Nəcib qazlar, onları tanıyırsınız. 8-ci qrupun əsas yarımqrup elementləridir. Dövr sistem cədvəlində yuxarıdan aşağı olmaqla heliyum, neon, argon, kripton, ksenon və radon elementlərindən danışıram. Nəcib qazların bir atomunun molekulları üçün emir və ayr arasında heç bir fərq yoxdur. Yəni onların emrləri ayrlərə bərabərdir. Çünki onlar bir atomunun molekullarıdır və molekulları bir atomdan ibarət olduqları üçün əhəmiyyəti yoxdur ki, siz onlar üçün MR hesabladınız yoxsa ayırma hesabladınız. Çünki eyni qiymətə uyğun gəldilər. Məsələn MR Helium yazmaq və ayr helium yazmaq bir fərq eləmir. Amma ayır oksigen ya da m oksigen yazanda burada çox ciddi fərq var. Çünki ayır oksigen yazanda indeksi qoymursunuz və dolayısı ilə 2-yə vurmayacaqsınız. Amma m oksigen yazanda 2-yə vuracaqsınız. İndi isə gəlin kütlədən kimyə formula keçid haqqında bir praktik tapşırığı nəzərdən keçirək. Təsəvvür edək ki, bizə belə bir məsələ verilib. Məsələ deyir ki, A və B elementlərinin kütlələri arasındakı əhsilliq əsasən A x B y birləşməsinin formulunu müəyyən edin. Burada şərti atom kütlələri ayır A = 12 və ARB bərabərdir 16 verilmişdi. Burdan gördüyümüz kimi qrafikə diqqətlə baxsaq görərik ki, A-nın 3 qramına B-nin 8 qramı uyğun gəlir, A-nın 6 qramına B-nin 16 qramı uyğun gəlir və digər qiymətləri də özünüz müqayisə eləyə bilərsiniz. Bu belə bir tapşırığı həll edə bilmək üçün ilk öncə mən elementlərin işarələrini və indekslərini şərti şəkildə bura yerləşdirirəm. Yəni AX və Y yazıram. Bu zaman qrafik üzərindən götürdüyüm qramla miqdarları formulaların, yəni simvolların üzərində qeyd eləyirəm 6 və 12-ni. Burada gördüyünüz kimi A-nın qiyməti 6 qramə uyğun gəldiyi üçün onu burada qeyd etdim. B-nin qiyməti 16 qramə uyğun gəldiyi üçün onu da burada qeyd etdim. Və aşağıda isə onun mənə verdiyi şərti atom kütlələrini yazıram. Yəni ArA bərabərdir 12, burada özü verib və ArB bərabərdir 16, bunu da burada özü verib. Bu zaman bilməlisiniz ki, yuxarıdakının, yəni 6-nın aşağıdakınə, yəni 12-yə nisbəti bizə x-i verir, yuxarıdakının, yəni 16-nın aşağıdakınə, yəni 16-ya nisbəti isə mənə y-i verir. Bunu Daha rahat həll etmək üçün məsləhət görərdim ki, x/y nisbətini yazın və bu iki kəsri bir-birinə nisbət kimi göstərin. Yəni 6/12 kəsrini 16/16 kəsrinin qarşısında nisbət kimi göstərin. Bu zaman ixtislərdən sonra kəsrlər belə bir hal alır: x/y = 1/2 ÷ 1/1 və bu zamanda x/y bərabər olur. Burada birinci kəsr ikinci kəsrin tərsinə vurulur. Bu bir riyazi əməldir, bunu bilirsiniz. Və bunun nəticəsi olaraq x=1, y=2 alınır və formulumuz olur AB2. Və deməli bu axtarılan birləşmənin formulu AB2 imiş. Və burada da biz nəyi görmüş olduq? Burada biz qramla verilmiş kütlələrdən, baxın burada bunlar qramla verilmişdi, 6 qram, 16 qram və ya 3 qram, 8 qram qramla verilmiş kütlələrdən istifadə edib maddənin formulunu tapdıq. Bu cür tapşırıqlar çox verilir. Ona görə də bu tapşırığın izahına bir də təkrar qayıdıb baxmağınızı məsləhət görürəm. İndi isə gəlin başqa bir praktik tapşırığın necə həll olunacağına baxaq. Burada biz kütlə payının tapılmasından danışırıq. İlk öncə belə bir tapşırıq nümunəsi nəzərdən keçirək. Tapşırıq nümunəsində deyilir ki, Əsas üç birləşməsində kükürdün kütlə payını hesablayın. Belə tapşırıq nömrələrini həll etmək üçün aşağıdakı alqoritmi gözləmək lazımdır. İlkincə verilmiş birləşmənin nisbi molekul kütləsini hesablamalısınız. Ondan sonra axtardığınız elementin nisbi atom kütləsini həmin molekul kütləsi əsasında hesablaya bilərsiniz. Bunu etmək üçün də istifadə etməli olduğunuz düstur budur. Burada işarəmlərin adı omegadır. Omega bərabərdir a x, yəni axtardığınız element vurulsun həmin elementin indeksi və bölünsün Əməmi molekul kütləsi və nihayət də kəsri vurursuz 100-ə. Bunu etmək üçün ilk öncə şərtdə də deyildiyi kimi biz birinci molekul kütləsinə hesablamalıyıq SO3 üçün. SO3 molekul kütləsini az öncə irəliəndiyimiz qaydalarla hesablayırıq. Kükürdün üzərinə oksigeni 3-ə vurub gəlirik və nihayət 32 + 16 * 3, bu da 80. Əmirsəvladıqdan sonra bu düsturu tətbiq eləyə bilərik. Əmirsiz bu düstur işə yaramır çünki düsturun içində Əmər istifadə olunur. Ona görə ilk öncə Əmər tapılmalıdır. Əmər tapdıqdan sonra düsturu qoyuruq yerinə. Omega kükürd, yəni kükürdün kütlə payı bərabərdir. Ayır kükürd vurulsun onun indeksi. Kükürdün indeksi olmadığı üçün biz onu 1-ə vurmuşuq. Burada 32 vurulsun 1 yazmışıq və bölünsün kəsrin altında MRSO3, yəni SO3-ün molekul kütləsi. Bu da 80 və kəsrin qarşısında hər zaman vur 100 var ki, faizə ifadə olunsun. Mənahiyyət olaraq Başlay tapmışıq. Kütlə payının hesablanması üçün düsturla yanaşı, həcminin tənasüb üsulu da mövcuddur. Tənasüb üsulunu tətbiq edə bilmək üçün bilmək lazımdır ki, hər zaman MR-ə uyğun gələn kütlə 100%-i təmsil edir. Yəni bütün kütlə hamısı MR-dir və o da 100% uyğun gəlir. Burada axtardığınız elementi düşən kütlə hər zaman X%-dir. Məsələn, bizim misalımızda əgər 80 qram, yəni bütün molekulun kütləsi 100% uyğun gəlsəydi, bu zaman bizim axtardığımız kükürdün kütləsi 32 * 1 qram uyğun gələrdi x faizə. Burdan x-i tapanda isə yuxarıdakına bənzər bir hesablamanın getdiyini görə bilərsiniz. Baxın, bu hesablamayla bu aşağıdakı hesablaman bir-birinə bənzəyir və nəhayət eyni cavabı, yəni 40-ı almış oluruq. Kütlə ilə bağlı söhbətimizi bir məsələnin həlli ilə yekunlaşdırmaq istəyirəm. Belə bir məsələ verilmişdir. 6 qram hidrogen qazı neçə qram mis 2 oksidini reduksiya edər deyir. Burada onların molekul kütlələri, yəni həm hidrogenin, həm də mis 2 oksidinin molekul kütlələri verilmişdir bizə. 12-dir, 1 də 80-dir. Mən bundan danışırdım. Yəni bir çox məsələlərin həllində sizə bu şəkildə ayır və əmrlər verilir. Amma siz bilməlisiniz ki, bu ayır və əmrləri necə molar kütlə şəklində və ya necə qram şəklində ifadə eləyə bilərsiz. Bu video ərzində də biz əsasən bunu aydınlaşdırırdıq. Və indi gəlin biz məsələ həllinə baxaq. Görək məsələnin həlli necə olacaq. İlk öncə reaksiya tənliyi yazılmalıdır. Mis oksid üstəgəl hidrogen, mis üstəgəl su. Reaksiya tənlikləri yazmaq 7-ci siniflər üçün problemdirsə, narahat olmayın önümüzdəki siniflərdə, yəni 8 və 9-cu siniflərdə bir çox reaksiya tənliyi öyrənəcəksiniz və ondan sonra heç bir reaksiya tənliyi sizin üçün problem olmayacaq. Yəni onları düzgün şəkildə yaza biləcəksiniz. Sadəcə indi qaydaları öyrənin və gerisə görə narahat olmayın deyirəm. Və burada gördüyümüz kimi, reaksiyada, ə, məsələdə daha doğrusu bizə verilən qramla miqdarları formulaların üzərində qeyd edirik. Bizə deyirdi ki, 6 qram hidrogen qazı, mən də 6 qram yazdım hidrogenin üzərində. Neçə qram mis(II) oksid reduksiya edər dedi. Mən də mis(II) oksidin üzərinə x qram yazdım. Aşağısına isə belə bir şeylər yazıram. Burada bu nə deməkdir? Gəlin ilk öncə mollardan başlayaq. Bilməlisiniz ki, belə reaksiyalarda əmsallar, yəni maddələrin qarşısında yazılmış ədədlər, əmsal nədir? Yəqin ki, siz artıq bunu bilirsiniz. Əmsallar mol miqdarları ni ifadə edir. Yəni bizim reaksiyamıza 1 mol misoksid və 1 mol hidrogen girir. Biz az öncə danışanda dedik ki, maddənin 1 molunun kütləsinə molar kütlə deyilir və molar kütlə qiymətcə maddənin molekulyar çəkisinə bərabər olur. Mən yani mənə verdiyi burda MR hidrogen, hidrogenin molekulyar çəkisidirsə, əgər mən bunu molar kütə kimi yazanda olacaq 2 qram bölünsü mol və o da onu göstərəcək ki, hidrogenin 1 molo 2 qramdır. Burada da hidrogendən 1 mol olduğu üçün mən həmin 2 qramı gətirib bura yaza bilirəm. Yəni 1 mol hidrogen və 1 mol hidrogen 2 qram demək olduğu üçün bu 2-ni bura rahatlıqla yaza bilirəm. Eyni şəkildə MR minoksid 80-dir. Deməli, minoksidin molar kütləsi 80 qram bölünsü mol olur. Bu deməkdir ki Mis oksidin 1 molu 80 qram gəlir. Burada da 1 mol mis oksid olduğu üçün 80 qramı bura yaza bilərəm. Əgər burada həmsallar olsaydı, məsələn 2, 3 və ya başqa həmsallar olsaydı, bu zaman mol miqdarları da təbii olaraq 2, 3 kimi dəyişərdi və bu zaman da siz artıq 80-i birbaşa bura yaza bilməzdiniz. Çünki deyəcəyidiniz ki, 1 mol mis oksid 80 qramdsa, mənim burada 2 mol mis oksidim var və ya 3 mol mis oksidim var və bu zaman da 80 həmin ədədlərə vurulacaqdı. Və bu hesablamanın nəticəsi olaraq x bərabərdir. Burada x tapmaq üçün 80-i vurursuz 6-ya, yəni qaşı-qaşıya duranları, çarpaz duranları bir-birinə vurursuz və digərinə bölürsüz. Yəni aldığınız cavabı da bölürsüz 2-yə. Və burada 80 vurulsun 6 bölünsün 2 cavab olaraq bizə verir 240. Sonda bir dəfə daha qeyd etmək istəyərdim ki, vurma əməliyyatını, yəni əmsallara vurma əməliyyatını tənliyin aşağı hissəsində aparın. Ümumiyyətlə məsələnin sizə verdiyi bütün qiymətləri Tənliyin üst tərəfində sizin gördüyünüz, yəni molar kütlə və s. əsasında hesablayabildiğiniz qiymətləri isə tənliyin aşağı hissəsində qeyd eləyin və vurma əməliyyatlarını aparmağı yaddan çıxarmayın. Əmsallara vurma əməliyyatını bu tənliyin aşağı hissəsinə aparılacaq. Əgər siz bunu etmirsinizsə və ya əmsalların özlərini qoymadan hesablamğa çalışırsınızsa, bilin ki, səhv eləyəcəksiniz. Bir çox məsələlərinizin səhv olmasının səbəbi də məhz elə burada etdiyiniz diqqətsizliklər olur. Beləliklə biz bu dərslə nə öyrəndik? Biz bu dərslə əslində atom kütləsindən, yəni dövrü sistem cədvəlindəki kütlə ədədindən tutaraq, məsələ həllində həmin kütlə ədədinin təzahürlərindən istifadə edirik. Buna qədər bir çox məsələni aydınlaşdırdıq. Düşünürəm ki, faydalı bir video çarxı olmuşdur. Bəyənməyi, paylaşmağı yaddan çıxarmayın. Əgər quiziniz İşlədinizsə, balınız 80 faizə aşağı gəldisə, bu zaman kuizi təkrar işləyin, video çarxımızı da təzədən izləyin təbii ki, və burada da bizim komment bölməmiz var. Komment bölməsi də sizin ixtiyarınızdadır. Təkliflərinizi, iradlarınızı, vermək istədiyiniz suallar və s. üçün hər zaman sizi dinləməyə hazıram. Diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti videolarda görüşərik. Hələ